Binaşə gündür xəstəxanada sözün həqiqi mənasında yaşama uğrunda mübarizə aparan Millət Vəkillik Gənirə Paşayevanın səhhəti ilə bağlı növətə açıqlama verilib. Millət Vəakili Gənirə Paşayevanın müalicəsi davam etdirilir. Bu barədə Millət Vəkilinin yaxınları deyib, qeyd edilib ki, Gənirə Paşayevanın vəziyyəti orta stabil olaraq qalır. Hər an yaxşılığa doğru dəyişiklik ola bilər. Millət Vəkilinin səhhəti ilə bağlı məsələlər ilk gündən birinci vitse-prezident Mehriban Əliyevanın nəzarətindədir. Heydər Əliyev fondunun əməkdaşları, mərkəzi klinik xəstəxananın həkim personalı və birinci xanım Məhəmməd Əliyevanın tapşırığı ilə Türkiyədən konsultasiyaya cəlb edilmiş həkim mütəxəssislərlə daim əlaqədədir. Bakiyə dəvət edilmiş türkəli həkimlə yanaşı, mütəmadi olaraq qardaş ölkədə olan digər həkimlərlə də video bağlantı formatında məsləhətləşmələr aparılır. Növbəti konsilium zamanı Qadir Paşayevanın səhhəti ilə bağlı vəziyyət bir daha dəyərləndirilib, mərkəzi klinik xəstəxananın reanimasiya şəraitində tələb olunan müalicə protokollarına yeni dərmanlar da təyin edilib. Allahdan tezliklə dəyərlı millət vəkilimiz Qəndirəpaşayevə şəfa diləyirəm